Test səsi göstərsin. Qiyməti münasib olsun. Dadı uşağın xoşuna gəlsin. Tərkibində şəkər olmasın. Özgürəyə qarşı! Sikrazol, özgürəyə qarşı effektiv, sərfəli və dadlı vasitə. Balacalar və böyüklər üçün. Sikrazol, özgürəyə qalib ol. Yenə də 5-də 5-ə baxa bilmədim. Heç də təəssüflənməyin. Xəzər Media YouTube kanalına abunə olun. Bizi oradan izləyin. Baş sponsor Metak şirkəti. Xüsusi sponsorlar Zinka Mega Balıq Yağı və Kristina Xəz Galeriyası. Sponsorlar Evrolux, Edelmol, Karaca Home, Berlin Alman Məhsulları, Karella Boyaları, Oyal Məktəb Ləvazimatları, Dəniz Duzlu Belıçka 7 Dedat, Ekoman Təmizlik Şirkəti təqdim edir. Günlər var, yadda qalasıdır. Günlər var, xatırlanasıdır. Günlər var ki, nəyin əlləsidir, qeyd ediləsidir. Bugünü qeyd ediləcək. Axşamınız xeyir olsun, dəyərli televiziya tamaşaçıları. Şov adı 5-də 5. Azərbaycan telemekanında sevilən, baxılan şovlardan biri, möhtəşəm bir ifa, Akşini, ansamblı dostlar, sizlərə xoş gəlmişsiniz. Və bugün gözəl bir heyət və dəyərli qonaqlarımız sürpriz dolu bir gecə. Baxdıqca doymayacaqsınız da, pultu qoyun kənara. Reklamlar da olsa, reklamlar bitənə qədər, sonra veriliş təkrar olaraq təzədən də dönüş olana qədər. Bizə baxın, buradan başqası yoxdur. Bugün təmtərahlı bir gecəyə hamınız xoş gəlmişsiniz. Keyfiniz necədir, onu soruşum. O tamaşaçıları niyə burada otursun orada? Xayiş eləyərdim, orada olan tamaşaçılardan gəlin, keçin bu tərəfə, boş olmasın. Niyə onlar kənarda? Stolları çoxaldaq. Oturun. Biriniz də orada oturun, qardaş. Ay, qardaş, mən ged, biriniz də orada oturun, kənarda. Bax belə, mən tamaşaçı üçün narahat oluram. Keyfiniz necədir, xanım? Hərdən gəlirsiniz, hərdən yox. Sabah gəlinlər olacaq.
Yox, ümumiyyətlə deyirəm. Gələrsiz, tamaşa edərsiz onlara da. Çünki tamaşaçı qismində oturub əyləşməyin, evdə əyləşməyin. Bu niyə gülür? Sən niyə gülürsən? Nə? Lal dilini mən başa düşmürəm. Nəsə, biz keçid edək anonsa, anonsdan sonra qaytarıq studiyamıza. Onlar oxuyacaq, siz isə feyziyab olacaqsınız. Amma anonsdan sonra. Təranə Qumral da ad gününü 5-də 5-də qeyd eləyənlər sırasına qoşuldu. Bunların hamısı bir az sonra. Musa Musayevin ona özəl hədiyəsi nə olacaq? Sizi Leyli Məcnunundan nəyiniz geri qoya bilər? Rövşən Əziz və Babək Niftəliyev ad gününə əli boş mu gələcəklər? Reyting sözünün mənasını 5-də 5-ə çevirən şov. Bugün çox maraqlı olacaq. 5-də 5. 5-də 5 ailəmizin televiziyası Xəzər televiziyasında. Ümumiyyətlə gözüm öyrəşib, səni orada görmək, bunu orada. Bayaq çaşdım, qaldım, dedim, yenə o hardadır? O, bunlar xüsusi bizim operatorımızdır. Amma hərdən də deyir ki, Zaur, indi yaxşı işləyin ki, olsun. Hə? Keçən dəfə bir də gəlmiş Zaur əmi, sənlə işləmək istəyirəm. Nə oldu? Bir gün gəldi, sabahsı gəlmədi. Elə tez-tez gəlin, elə müraciət edin, prodüserimizin canlarına vəl-vələ düşür. Deyir, ay, aman, ay, aman, mənim yerimə götürəcək. Akşinin müşkülat bugün gəlməli idi, amma xəstələnib. Yazıq Akşin, gör başı nəyə qarşıb, gəldirəm. Tezikin işini mən görürəm. Dəvət edək, xoş gəlib, səfa gətirib onlar. Bugün xanımın ad günüdür. Gözəl bir xanımımızın, gözəl bir müğənnimizin. Müğənnlərə adlar qoyuram, buna təranə adına nə qoya bilərik? Təroş, sonra tara, tərə, tərə nə idi? Təroş, təriş, tərə, sonra? Nə? Ay, sən, ən gözəlini sən deyirsən. Həyat yoldaşı ilə bir yerdə gəlir, onlar ayrılmaz cütlüktür, Allah onları bir-birlərindən ayırmasın. Təranə və Musa Musayevlər gəlir, alqışlayaq onları. Sən hər an hər yerdə Qırmısan qəlbimi Gəl qırma bir də Dözərəm həsrətə Dözərəm dərdə Nə olar əlvida Söyləmə mənə İnan qəlbimdə sən Hər an hər yerdə Qırmısan qəlbimi Gəl qırma bir də Dözərəm həsrətə Özcəyə bil Nə olar əlvida Söyləmə mənə İlk sevgi payımsan Son ümid yerim Nə olar əlvida Söyləmə mənə Necə ürəyimi Özcəyə verim Nə olar əlvida Söyləmə mənə Əlvida söyləmə Söyləmə mənə Nə olar əlvida söyləmə mənə Əlvida söyləmə, söyləmə mənə Nə olar əlvida söyləmə mənə Səsləmədin heç
bilmekti günahından çek. Sana yalvarırım netice verdik. Ne olar elveda söyleme. İlk sevgi payımsan son ümit yerim. Ne olar elveda söyleme bana. Nice yüreğimi özgeye veririm. Ne olar elveda söyleme bana. İlk sevgi payımsan son ümit yerim. Ne olar elveda söyleme bana. Nice yüreğimi özceye bil. Ne olar elveda söyleme bana. Elveda söyleme, söyleme bana. Ne olar elveda söyleme bana. Elveda söyleme, söyleme bana. Ne olar elveda söyleme bana. Elveda söyleme, söyleme bana. Ne olur elveda söyleme bana. Ay Allah, xoş gəlmisiniz. Məni çaşdırdınız. Bu qız kimdi? Elə bildim plastik əməliyyat keçirmişsən, dəyişmişsən %100. Sonradan rejissorumuz göstərdi, yaxşı ki ürəyim yerinə gəldi. Doğrudan. Valla. Yəni kimdir bu qız? Təzə duyet ortağımızdır. Bu mənim böyük qızımdır, Qumral. Aa. Bəli, Təranə Qumral. Neçə qızınız var sizin? 3 qızım. İkisi burada, biri də ki, probkada da əsəbləşib gəlib çıxa bilmir. İndi mən bildim ki, bu niyə sürünürmüş. Cavanlıqda belə olub bu şaxı. Başa düşmədim, indi nə olub ki? Yox, heç cavanlığın hələ biri. Sən indi deyirəm, bəlkə plastik əməliyyat elətdirmişsin, nə biləm, amma yox, səndə heç nə yoxdur. O xanımı oxşayır, mən demişdim, hə? Hə. Bunu evlidir. Bəli. Həyat yoldaşansıdır. Yoldaşım deyə burada oturub. Lalq olaraq. Elə bildim, cılıqsatsan, onda dedim bir-iki söz deyərdim, xoş sözdür. Yox, qardaş, bayavoy gəlib, Rus demişkən. Qohuma vermişsən qızı, yoxsa? Yox, yaddı. Yaddı. Nə elədin kürəkənə? Nə elədim? Nə eləməliyəm? Nə lazımdırsa hamısını. Maşın, ev. Hər şey. Can, can, gör nə qədər yetimlər boynu buxulu qalıb ki, Təranə xanımın kürəkəni olardım. Amma sən də qızışanda, əsəbləşəndə vay, vay, vay. Oy, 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 birdən söz deyirsən, dəlim mənim. Gicim mənim. Gicim. O sözün əzbərdə. Aşkın nə deyir sənə? Aşkım mənim. Çiçəyim mənim. Yorulmadınız bu sözlərdən ötürü? Yox, canım da deyirəm, ürəyim də deyirəm, aşkım da deyirəm. Nə deyirsiniz mənə canım? Canım, canım. Xoş gəlmişsiniz. Çox sağ ol. İmkan vermirsən, o qədər sal verirsən ki. Danışacaq. Salamlayaq da tamaşaçılarımızı salamlayırıq buradan bizi izləyən, televiziya qarşısında olan izləyicilərimizi və burada izləyicilərimizi. Sabah haradayıq bugün burada? Sabah? Böyük bir məclis olacaq. Bəli. Təroş yığacaq başına, özü ağlındakıları, ağlılarından biri də mənəm, yəni öz ağlımızdakıları oturacaq, deyəcək, güləcək səhərə qədər, 4-də 5-də qədər. Belə deyərsən, qonaqlar sabah gəlməz, deyər ki, öz ağılda olmayaq da. Amma hamı mənim ağlıma bələddir, hamı mənim ağlımın vurğunudur. Vurğunudur. Bəli. Səni görən şəkildən hələ həyatda yox. Zavr, mən də tamaşaçılarımızı salamlayıram. Bu taylı, bu taylı Azərbaycan xalqımızı salamlayıram. Əyləşin, Tərinə xanımın adı gəlir. Mənim ürəyimin... Mən özüm deyəm, ürəyim. Yox, mən deyəm. Ürəy evdədir, burada ürək deyil. Bugün bütün ad günü olanları da təbrik edirəm. Yaşları uzun olsun. Elə ayrım, siz ikiniz biri oturun. İkimiz birik. Da belə hamız qatar döyülür, bu. Bakı Sumqayət qatarı döyülür, sürət qatarı. Keçin o tərəfə zəhmət olmasa. Ax, ümumiyyətlə gəlinlik paltar geyinəməmisiniz? Belə burunuzun ucu...
Mən ümumiyyətcə özəl günlərdə ağ geyimi çox sevirəm. Olub bu, gəlin paltar geyimisiniz? Geyimişəm. Yoxsa Musa mənim qaçırdım? Yox, geyimişəm. Musa mənim siz qaçırdım, yoxsa necə? Özüm qaçmışam. Sən mənim canım necə? Özüm qaçmışam. Bilirəm onu. Hamı da bilir ki, Tərana xanım Musa müəllimə deyə, Musa müəllim, gəl mənə apar, falan yerdə olacaq. Bəli, gəl mənə apar. Hara dedin, düzünü deyə. Sən məni kimisən? Evimizə, evimizə gəl bura. Səni gözləyirəm. Mindin maşına çıxdın, getdin. Mən bilirsən, məni tanıyanlar bilir ki, mən biraz dəli sov adamam. Bilirəm. Mən sözün düzünü deyirəm. Acı da olsa, şirin də olsa, mən bilirsiniz necədir? Adam var, heç şey. Nəyinə vuruldunuz Musa müəllimin? Dəlliyinə. O da, sən dəli, o dəli. Hə, dedin, gəl bizə, məni götür, apar. Mən biraz, mən dedim, keçən dəfə bütün yazdılar, saytlar ki, mən dəli sov olduğuna görə onu sevirəm. Bəli. Onun vəhşiliyini sevmişəm. Mən xoşlamıram kişi biraz belə, ay canım mənim, belə məzi-məzi belə bir şeylər mən sevmirəm elə. Eləsi qızınıza elçi gəlsə verməzdiniz? Əllərinə bax, əyri-üyri vursun. Qulaq az, elçi gəlsə elə oğlana qız verməzdiniz? Necə oğlana? O dediyin kimi. Elə dediyim kimidir. Ay qız, o birisi cürə. Hansı bircə? Məzməzi? Hə, yox, dedim vəhşi kimidir. Elə bilin vəhşi kimi. Hə, yox, məzməzi biz sevmirik məzməzi. Onu da deyəsən. Yazıq çəkir. Kötük kimidir, görmürsən. Nə çəkəcək ki? Sən ümumiyyətlə bir nəsilə yox, bir batalyona bəssən. Bəsdir. Ona görə səni çox istəyirəm də, ay zavr. Ona görə səni çox sevirəm mən. Sən sakit dayanan deyilsən. Deyiləm, deyiləm. Gezlərin qabağında test verir. Allahın bəlasıyam. Olur elə. Mən Allahın bir bəlasıyam. Hər kiminə, dostuma da. Sualına cavab verin, fırlatmayın. Nə istəyirsən? Yeznələr. Çes verir qabağım. Mənim kimi qaynananın qabağında çes vermək lazımdır da. Can. Tapmaca verəcəm. Tapmaca vaxtı deyirik, gözəl ifaçılarımız var. Ad günündür. Tapmasan, 10-10 düşəcək tamaşaçılar gəlib, bugün tamaşa edəcək, ora verəcək. Çoxdular, hamısı hərəsini 10 manat verəcək. Aha. Lər, mən tapmacanı deməzdən əvvəl mən bütün musiqçilərimi salamlayıram. Ancaq mən baxıram ki, akşın keçib müğənliyə yəqin. Qavalla, dəfnələ. Elə şey olmaz. Tapmaca. Əri icazə alır, arvadı dava salır. Hansı kişi müğənni tez-tez qapıda qalır? Açması? Yaman güldün, ha. Oxşar nəsə bir şey tapdın özündə. Özümdə. Nə bilim, elə güldün ki, elə bir köz vaydı oldu. Valla, mən indiyə kimi qapıya gəlməmişəm, çünki özünün açarı var, ışıq salır, üstündə də bax açarda. Açır girir içəri. Cavanlıqda heç qapıda qalmayıb? Yox. Heç. Bir dən mikrofona danışın. Qapıda qalan adam oxşayıram. Qoy, birdən gəldi əsəbləşdi ki, qoymuram içəri. Qapını sındırıb girəcəm, sən bilmirsən. Doğrudan. Valla. Mən qapıda qalan oğlan oxşayıram. Bir mərmad günündür, saçım da pozuldu. Açması? Açması, nə deməksə, Musa da açması. Mən demədim, siz deyin, görən kimdir, hansı bir müğənni ola bilər. Əri icazə alır, arvadı dava salır. Hansı kişi müğənni tez-tez qapıda qalır? Qapıda. Qapıda qalanlar var bəlkə də, o evə biz bir oxuyuruq, biz bir gəlib bir gedirik. Sizdən söhbət getmir, hansı müğənnidir? Valla bilmirəm. 10 manat getdim. Dara düşər, karıxmır, dedikodu... İmkan verir, sizə pul qazandırıram. Dara düşər, karıxmır, dedi qoduya baxmır. Ərinin anasını öz evinə buraxmır. Açması? Təranə. Və salam. 10 manat qaldı. 10 manat qaldı, 10 manat getdi. Açması təroş. O birisi suala keçir, dedik, bay, bay, nələr gəlir bugün? Toya zurna saz vurur. Qazan dolu qaz vurur. Hansı qadın müğənni ərinə qapaz vurur? Hansı qadın müğənni ərinə qapaz vurur? Mən əslində, mən müğənnilərlə yaşamıram. Mən hardan bilə bilərəm? Tərbütü bu sferada deyilsən. Nə olsun ki, sferada deyil, mən ərimə qapaz vururam. Kürək vurur, kürəyinə şillə vurur. Mən inanıram ki, telli borçalı eləyəcək onu. Eləsə o eləyəcək, ha? Qapazı. Buradan öpürəm onu, o qapaz vuracaq. Onun qapazı biraz qəşəkdir. Birdən mənlə hissləndirəndə kürəyim ilə vurur ki, 5 aslan kürəyimdə. Görsən ki, necə bilirəm. Telli, canım telli. Kürəyim elə bil ki, ağzıma gəlsin, elə. Mən çox xahiş edirəm, Telli xanımın borçalının şərəfinə bir alqışlar gəl. Canım Telli. Kefiniz Necəd xanım, nə var, nə yox? Çox sağ olun, burada necə olmaq olar? Müğənni olmaq istəmədiniz. Əslində istədim, ən yaralı yerimə toxundunuz. Doğrudan, ana qoymadı, ata qoymadı. Bəli, qoymayıblar. Səsiniz var? Səsim var, amma oxumuram. Bugün oxudacam, 100-100. Yox, oxumayacam, çünki xəstəyəm. Ailəmizdə hamının səsi var, bax, mama mahnısı oxuyacaq, italyan mahnısı, sonra. Sevgim. Təbrik eləyəcək, mamasını. Biraz sonra, mamanızı, ananızı təbrik eləyəcəksiniz sizdə. Neçə övladınız var? İki övladım var, qız oğlan.
Allah bütün balaları saxlasın. O birisi qızınız da belə göyçəkdir. Görürsən, mən hamısı mamasını oxşuyum. Maması kimi gözəldilər. Canım mənim. O birisi qalıb probkada. Bir əsəbləşib hamısını da bu elədi. Nətəri? Çünki buranı tanımırdılar. Hanı o birisi qızınız? Yoxdur. Güllər gəlib. Güllər kimdən gəlib? Hara gəlib? Nə gəlib? Gətirin görək. Gəlsin görək güllərimiz. Uşaqlar, bizim prodüserlər göndərin o gülləri. Prodüserlər haradadır? Biraz tez eləyin. Qardaş, gözlə, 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 gözlə. Bir dəqiqə prodüserlərə verəcəksiniz. Prodüserlər gətirəcək. Keçin, görək. Bu gül kimdən gəldi? Babək Niftəliyev gətirib. Ha, özü gəlməyib, gülü gəlib. Hələ qırağa qoyun o kənara. Kənara niyə qoysan? Elə gülü elə... gətir, bura qoy. Yanıma düz. Gülü gülün yanına qoyun, yaxşı. Bax, bura qoyursan düz. Babək ona nə qədər əziyyət çəkir. Aha. Babək pul xərcləyən deyil, nəcəb belə? Sən nəyə görə elə deyirsən? Mən Babəkin pul yığmağı xoşlayıram. Babəkin özündə çox istəyirəm mən. Ailəsini də çox istəyirəm. Yox, mən buradan öpürəm buradan onun ailəsini. Balalarını öpürəm. Rəfiqəniz. Sən danışığı öyrədə bilmədim də Azərbaycanlı. Rus dillidir. Hə, qoy. Təşəkkür edirik. Gət bura qoy. Çox sağ olsunlar. Bunu da axşamdan mən özüm almışam sizə, amma bu çiçək bir iləyin görünə qoxusu var. Çox gözəldir. Yox, sən gülübü qorxaram mən iləyəm. Niyə? Bu adı T. Bunu kim göndərib? Bak, lazım deyir ki. Özü bilir. Sən mən Musa müəllim... O qapazı Musa müəllim sizə vuracaq. Kimdir? Deyin görək. O bizim yaxın dostlarım. Əl qaldırmışsınız ona. Sağ olsunlar. Kimlərdən gəlibsə hər birisi... Yalan danışmayın. Mən bilirəm. Bu kimdə? Bu yaxşı. Qəbristanlığa dendirdiniz buranı. Bunlar nə idi? Ad günündə güllər yığdılar bu qədər. Zar canıbalar amma sən. Mənim ad günümdə güllər... Ad günündə... Allah! Zavur. Zavur, mən həmişə deymişəm ki, kişi qadın əl qaldırmaz. Heç vaxt. Heç vaxt. İtələməmişsiniz belə. Heç əlm də vurmamışam. Əsəbləşmişsiniz belə deymişəm. Əsəbləşib yumruq. Zavur, olar da, bax. Olmayıb. Əlimi yumruğa divara vurmuşam. Zavur, sən deyək, zavur, mənim ad günümdə yadından çıxıb deyəsən, canım mənim. Bu nədir yığdınız bu gülləri belə? Bütün gül göndərən dostlarımızı buradan öpürəm, bağırma basıram. Axçiçəyim bütün dostlarım, mən buradan efir vasitəsilə Axçiçəyim firmasına Həciyə təşəkkürümüzü bildirəm. Həci qardaşımına təşəkkürümüzü, minnətdarlığımı bildirirəm. Bu gözəl şarlara görə, bütün güllərə görə Həci qardaşımıza təşəkkürümü, minnətdarlığımı bildirirəm. Axçiçəyim nömrə 1-dir də hər zaman. Bəli. Çox sağ olsunlar. Bakıda, Azərbaycanda nömrə 1. Bax, bu güllər də Axçiçəyimdən gəlib, amma dostlarımız alsa da bunlar da Axçiçəyimdən gəlib. Gəlsən bunların hamısını qırın, başa töküm. Niyə canıva alaram sən bu cür gülü Babək Axçiçəyimdən alıb? Necə qırarsan? Babək ona pul xərcləsə, mən... Sən Babəki elə belə oğlan bilmə. Babək pul xərcləyən deyil, o pul alandı, almağı xoş deyil. Yox, alırdı xərcləyəndə. Yığır bir ad günümdür, 200 nəfər. Uşağın sünnətidir, 300 nəfər. Sonra... Babək ona görə ki, hamıya gedirdə. Bu nə qədər yığırsan bu pulları? Zavur, bütün məclislərə iştirak edirdi. Mən yeganə aparcıyam ki, iki oğul atasıyam. Uşaqların heç birinə mən toy eləmədim, kiçik toy. Eləmək lazımdır. Niyə eləyirəm? Eləmək lazımdır. Bir sən dostanış nə deyir? Zavur, bicdiyindən eləmir, uşaqları gizlədib. Yox, yox. Dostanış nə deyir? Zavur, elə. Müğənilər gətirib 500 min salacaq. Belə. Baba, biri deyən budur, biri deyən budur. Deyir ki, bu vəzirədə həmşə olmayacaqsan. Sən samolet olarsan, inşallah. Çünki ona görə bütün müğənilər hamısı sənə çox xətri çox istəyir. Vaxt olanda gələcəksiniz, gözləyim. Çağır, çağır, çağır. Balaca, sən neyini sən verək mikrofonu basılsa? Nə var, nə yox? Başa düşmürsən mən deyəni. Gələndə bir belə idim balaca. Lap balaca idi, hə? 3 yaşı var idi. Burunla oynuyordum, bütün gəlin burununa salladım, mən də vururdum, ay qız burla. Himni dedi sənin üçün, necə? Sənə bir qəşəng qol bağışladı. Azərbaycanın himni. Bəli, sevgi. Siz verdiniz, yoxsa? Sevgi. Can, indi nə verəcəksən? Mahnı oxuyacaq sənin üçün. İndi mamaya nəsə verəcək. Bu səhəl, nə aldınız Sərinə xanıma? Sərinə xanıma... Nə aldım deyəndə ki, özümü. Və özünü neçə elə bundan qabaq? Heçsini almamısınız? Reklamda deyərəm. Mən dedim ki, efirdə birdən brilliant iki qaşdı, tək qaşdı, o iki qaşdı. Yox, brilliant var, brilliant var. Başqa şey almışam da, o efir vasitəsində demək istəmirəm də. Gəl, Azərbaycan Respublikası əməkdar artisti, şanlı şöhrətli sənətkarımız, dostumuz belə təqdimatı xoşlayır o. Neçə-neçə dövlət... Lazım deyil, sənə əməkdar artist hamısından gözəldir, ən dəyərli adlardan biridir. Bir havasını çalın ondan, gözəl bir hava. Babək hansıdır? Babək gəlir! Müzik
getdim, gördüm qulaqdadır. Na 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 na. Dara. O mahnı bilirsiniz, xırda. Bərabər oxuyun. Təbrik edirəm. Gün o gün olsun, 100 yaşayın, qoşa qarıyın, nəvələrinizlə, nəticələrinizlə bir yerdə. Sağ ol, axşamın xeyir olsun. Axşamın xeyir olsun. Sən təqdim eləyirsən, məni qızla söhbət eləyirsən. Evdə baxmırlar sənə. Səni kimi qoyub. Bayaqda mən ordayam. Da mən nə günə qoydu burada? Qardaş, sən deyirsən deyirəm. Qardaş, uşaqlar müsəlman olur. Sən onlara niyə toy eləmirsən ki? Bu dədə-babadan belə qanun olmuqdardı. Sən toya getmirsən, pul yazdırmırsan, ona görə də sən bilirsən ki, sənin toyuna heç kim gəlməyəcək. Ay sağ ol, hə. Bilirsən ki, sənin toyuna heç kim gəlməyəcək. Ona görə. Gələcəyimizdə 1000 manat pul yazacağam sənin toyuna. Neçə gələcəksən pul salacaqsan? Gəlməmişəm toyuna. Mən sənin toyuna niyə pul salım ki? Sən mənim toyuma gəl pul salmısan ki, sən gəlmədin. Mən bu yubileyimə gəldin, elə belə getdin. Onun pulunu salarsan, geri gətirir. Zaur, mənim sözümə, o biri qonağımıza da... Düşməmsən siyahıya. Zaur. Siyahıya düşməmsən. Zaur, o biri qonağımıza dəvət elə gəlsin, otursun böyrümüzdə. Yox. Təzə, sümüyümüzə təzə düşüb, o hava. Yox, gəlsin, otursun da burada, oxumasa da otursun böyrümüzdə. Sən imkan ver, mən özüm idarə eləyirəm, ay Allah, ev deyil, bu. Mən başa düşmədim, mənim qonağım deyil. Eviniz deyil. Evimizdir. Xəzər mənim evimdir. Xəzər bizim ailəmizin. Orası elə adamı evinizdir, sən orada idarə edəyəsən, sakit ol yerində, adı günün. Anar qardaşım, öpürəm, can-cana Anar, Qasım bəyli, öpürəm səni. Görünüşümdə neçə olsun? Mənim dostum, qardaşım. Yemmərəm yaşama. Ha, bu dəqiqə. 17 yaşı tamam oldu, dincəldin. Bu dəqiqə göstərəcək efirdə. Niyə qorxurlar evlər yaşından? Niyə qorxuram ki? Anası neçə yaş olur? Neçə? Qardaş, görünüşünə görə yaş verir də, sən neyirsən yaşını? 45. Yox, 35. 45. 45 olur. Öyrədib, anı öyrədib ki, birdən... Heç də öyrətməmişim. Neçənci ildir, yaxşı? 45 neçənci ildir? İli bilmirəm. Sakit ol. Tarkamanım, gəl-gəl ürəyim, gedir o mahnı üçün, qumralla oxuyacaq bir o mahnını. Zar, qoy Rövşən də gəl. Deyəndə imkan ver, bir də sümümüzə təyir. Hə, getdi. Sidən eləyin. Su çətin olur. Şəxallar yanaqdadır, hey! Tarik kəmanım, gəl-gəl, qaşı kəmanım, gəl-gəl, məhəbbətim, gəl-gəl, səhələtim, gəl-gəl, qaşı kəmanım, gəl-gəl, məhəbbətim, gəl-gəl, gəl-gəl. Həziyəm, biz gələk dərə təpən düz gələk Həziyəm, biz gələk dərə təpən düz gələk Günlər o günlər olsun sizin balalarınızın gözəl gününə Rövşən əzizlə bir gələk Ay, əman, can, ay, əman, af, əman Kamanım gəl Qaşı kamanım gəl, gəl Məhəbbətim gəl, sədaqətim gəl İcazə versə həyat yoldaşımız, yeni mövsümdə bir mahnı oxuyaq. Onlar mənim bir sözümü iki eləyən olmayıb indənə qədər. Ha? Ay, mama. Veriliş aparmayacağım. Təroş, idarə eləyənsən, de ona, razılıq versin gələn mövsümə. Veriliş aparmaq lazım deyil. Veriliş o yerində qalsın. İstəmir həyat yolu bir dəfə. Ana desə, ana deyirsən, yoxsa nə deyirsən? Nə deyirsən Təranə xanıma? Elə Təranə xanım deyil. Göstərin onun sifətini, qardaşım. Göstərirlər, görmürsən ekrandan. Göstərirlər. Ana deyirsən? Ana deyirsiniz Təranə xanım. Nə deyirsiniz? Təranə
Tərana xanım deyir. Evdəki anan inciyər. Və niyə deyim, ana deyir də? Ana demək, adamın ağzı quruyar. Çünki öz doğma anam var. Valla, mən heç vaxtda mənim qaylanan nə eləyir eləsin, mən yenə də... Rövşən çağırır, Rövşən qaldı orada. Yaxşı. Rövşən çağırır, Rövşən, ana deyən o deyir, kesən dəfə demişdi. Rövşən, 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 Rövşən. Aparıcı təqdim etmədən o düşməz aşağı. Ana deyir o, qaynanasına, kesin dəfə də dedi. Yo, ana demirəm, amma ana əvəzidir, orada nə var ki? Kesin dəfə, lent yazını göstərərəm. Özünü durub burada şey eləməz amma, ata, gəl ki, bu şeydir daha bu. Kesin dəfə, yazı var orada. Nə? Maman danlayıb evə gedəndə yəqin ki. Yo, mən danlamayıbdı. Amma demişdi, nə? O da bir anadır. Ha, o anadır, təbii ki. Hörmət bəsləmək olar, hörmət bəsləmək lazım. Amma beləsini ana demək olar, valla, ha? Hə? Amma mən... Ay, sağ ol. Amma mənim nə qədər də başıma... Sənə icazə verirəm. Sən ana deyim. Sən icazə verirəm. Bundan sonra mənə ana de. Valla, sənə elə bir analıq eləyəcəm ki... Neyin eləyəcəksən? Yaxşı deyir o. Sonra deyəcəm. Bir saçının düşüləri qalmayacaq. Hamısı gedəcək. Ay, sağ ol. Sənə elə bir analıq eləyəcəm. Birini bir evrodan əkdirir. İnsan ana olanda neyinir? Analar neyinir? Ev, maşın. Bəli. Nəyin yoxdur onu? Mən də o aparcılardan həm qırmızı maşını alam, sürəm. Yox, qırmızı maşını almayacam ki sənə. Qara maşını. O qaldı, o hələ fikirlək, o da başa düşdü. Rövşən əziz gəlir, heç nə. Alqışlayaq Rövşən əzizi. Babəkin gülü, amma sənin gülündən çox böyükdür. Zamanla nəşir var sənəcə. O mənə ayrı hədiyə eləyib. Yalanlar ilə ayrı hədiyə eləyib. Amma bunun gülü də gözəldir. Mənim üçün... Mənim gülüm də gözəldir. Mənim üçün güldən də əzizdir mənim üçün. Salamlayıram, mən də Zahir bəy sizi, bütün tamaşaçılarımızı. Tərənə xanım, təbrik edirəm. 100 yaşayın, Allah sizi, necə deyim, xoşbəxt eləsin. Musa müəllim, Allah sizə var eləsin. Gözəl balalarınızın inşallah ki, xeyrini görəsiniz. İnşallah, amin, amin. Allah sizi var eləsin, biz sizi çox istəyirik. Babəş qardaşım da ki, mənim dəyərli qardaşımdır. Övladlarınızı da salamlayıram, Allah xoşbəxt eləsin. Əyləşin, xoş gəlirsiniz Rövşən sizdə. Var olun, var olun. Niyə məhz Babək Rövşən əziz istədiniz siz? Mikrofona, mikrofona xayiş edirəm. Mən Babəkin ailəsini də çox istəyirəm, özünü də çox istəyirəm. Biz yəni ki, onun ailəsi məni tanıyır, bizim ailəni, biz də onları yaxından tanıyırıq və məclislərimizdə də çox iştirak edirik. Amma mən Azərbaycanda heç kim inciməsin. O türklər demişkən, Rövşən Əziz hayranıyam. Onun sənətinin, doğrudan da ona o qədər qulaq asıram ki, evdə inarsan uca deyirlər ki, bəsdir də, da uca, söndür də, onu nə qədər qulaq asırsan. Efirlərdə bu heç nə oxumuyubi, sən bunu canlı oxuyan qulaq asırsan. Nə qədər vaxtınız qalır? Cəmatı çağırır, hamı orada gözləyir. Nə qədər vaxtınız qalır? Az barışda qoy, gələ oxuyan, sənət göstərək də burada. Gəl, 7 dəqiqə sənə vaxt verəcək. Fonograma yox, fonograma işləmir, Babək, fonograma. Valla işləmir fonograma. Canlı, canlı, Babək canlı oxuyacaq, fonograma yoxdur. Valla yoxdur fonograma. Təzə yazdım, şəndəyim. Biraz sonra, kompüter donub deyir, onu düzəldərsiniz. Onda xayiş edəm, rejissor. İkinci saatdə, Babək, ikinci saatdə oxuyarsınız. Gəlin, ikinci saatdə. Rövşən, bərabər oxuyun. Əziyyət çəkib, mahnı yer. Kompüterdə problem var. Canlı oxumayacaqsan, tarkamanla. Canlı oxuyalım da. Amma valla problem var yuxarıda. Bilirəm, bilirəm. Yuxarıda problem var. Rövşən, onu sən oxu 7 dəqiqə. Nə zaman? Gəl, heç nə demə. Rövşən, canlı. Əziyyət çəkib, mahnı yazdırıb. Hə. Oxumuşam. Bir dənə də əziyyət çəkib, fonograma yazdırmışıq da, qardaş. Keçin onda. Qobunu da oxuyaq da. Bizim musiqiçilərimiz var burada. Altay Niftəliyev. Araz Ağaverdiyev, bizim dostlarımız, əziyyət çəkiblər. Buyur Rövşən. Mən istəyirəm ki, bütün sevənlər bir-birindən vaz keçməsin. Türk dünyasının böyük sənətkarı ruhu şad olsun, Müslüm Gürsəsin repertuarından vaz keçmə mansını hədiyə eləyək Tərənə xanımın şərəfinə. Buyursunlar. Müzik
değil yaşamak ölmek canımdan geçerim senden vazgeçmem umrumda değil yaşamak ölmek canımdan geçerim senden vazgeçmem olur mu bu aşkı bir anda silmek canımdan geçerim senden vazgeçmem dünya tersine dönse vazgeçmem gökteki güneşsin sen vazgeçmem sensizlik inan ki ölümden beter canımdan geçerim senden vazgeçmem senden vazgeçmem ölsem vazgeçmem dünya tersine dönse vazgeçmem geçteki güneşsin sen vazgeçmem İnan ki ölümden beter canımdan geçerim senden vazgeçmem senden vazgeçmem ölsem sonra sensiz olamam kendime başka bir dünya kuramam artık bundan sonra sensiz olamam kendime başka bir dünya kuramam mümkün değil ki benim sensiz yaşamam canımdan geçerim senden vazgeçmem dünya tersine dönse vazgeçmem gökteki güneş sönse vazgeçmem sensizlik inan ki ölümden beter geçerim senden vazgeçmem senden vazgeçmem ölsem vazgeçmem dünya tersine dönse vazgeçmem gökteki güneş sönse vazgeçmem sensizlik inan ki ölümden geçerim senden vazgeçmem senden vazgeçmem ölsem vazgeçmem ezinem güldenirem yaz gelip değil güldenirem yaz gelirdir gül deliren bu musiki tebrikimim Terane hanım ay benim azizlerim sizden için gönderirem bir gözene vuruldum geldim ona değme değme bir gözene vuruldum geldim ona değme değme hasretine yoruldum yandı canım ona değme hasretine yoruldum yandı bağrım ona değme Gözlemeden yoruldum, yandı canım olan değmez.
Bəlkə sənə. Bravo. Gözəl ifa. Bir az sonra Döyüşən Əzizlə də oxuyacaqsınız canlı ifa. Elçini tanıyırsınız da, ud ifasıdır o, yoxsa? Elçin. Elçin. O qardaş hal-hazırda bizə baxır, öz sevgisini bildirir. Deyir, təzə ev almışam, getdim evə baxmağa, deyir. Uşaq otağında belə bir şəkil gördüm. Gör, balacalar ağrım bizə sevgisinə bax, ha. Bax, bu cürə... Balaca otağında deyir, kimsə ev alıb, evdə yazıb var, mənim şəkilimi çəkib uşaq. Altda yazıb 5-də 5. Bu demək danılmaz faktor ki, 5-də 5-i balacalardan böyüyə hamı baxır. Bu sevgiyə görə bütün tamaşaçılarımıza təşəkkürlər. Tərana xanımın digər qız övladı gəldi. Ailəliklə bugün buradadılar, onlar da xoş gəliblər. O balaca bir uşağınız var, Allah saxlasın oğlandı da. O, balaca qızınızdır da. Ortancıldır. Yəni, ortancımız Fidandır, Umraldır, Fidandır, sonra Sevgimdir. Mirşeyn də onun yoldaşıdır. Gözəl Tarizən. Hansını çox istəyirsiniz? Qudamız da buradadır. Qaynanası da o? Bəli. Nə danışır, elə qaynana olar cavan. Gəlindən fərqlənmir. Doğrudan qaynanadır. Bəli, qaynanadır. Öyküy sat deyil ki. Yox, nəyə görək? Yaxşı görək. Böyük uşağıdır da. Mirşeynin azdır yaşı, nə yaşı var? Neçə yaşı var? Neçə yaşı var sən? 23? 27. 27-də bu qaynana? İnanmıram bu qaynanınla. Həyat yoldaşı sizə çox gözəl baxıb, valla.
Allah haqqı heç mən belə inanmaram. Elə bir ki, gəlinlə bərabər yəni yaşıddasınız. Siz mənə deyin, tamaşaçılar, qaynanı oxşuyur. Tövbə, yox. Gəlin, keçin. Bu maşında, üstü açıq maşında Bakı-Quba yolu gedirsiniz. Gəlin, Musa müəllim, biraz... Üstü açıq maşınımız olmayıb. Olmayıb, amma indi görür sizə. Biraz vaxtımız azdır. Gəl, gəl, gəl. Musa müəllimdən minin maşına. Belə bir hədiyə bir də olmayacaq bizə. Ad günüm hədiyəsi. İkiniz də minirsiniz, Quba'ya gedirsiniz. Quba'ya. Gözəl Quba'mıza, eşq olsun Quba'mıza. Elə ağzımdan çıxdı Quba. Mən çox xahiş edirəm, Quba'mızın şərəfinə bir alqışlar gəlsin. Ay, sən maşın sürürsən ki, o tərəfdə oturursan? Keç bu tərəfə, bu xarici maşındır. Ay, sağ ol. Düzdür, bizimki jibulidir. Sakit olun. Musa müəllim, rolu tutun. Rol qaçar əlvizdən. Rolu tut, rolu tut. Xodda maşını mühərriki işə sal. Aşı, biraz ehtiyat da oldu. Bu nədir? Yersin. Asfaltı başımıza yıxdın ha. Xam deyil, xam. Sıra arzı bilinir. Xamdır, xam. Salam mələkim, inspektor Mahmudov. Axşamınız xeyir olsun. Necəsiz? Çox sağ olun. Siz necəsiz? Sağ olun, yaxşı olasınız. Siz qayda pozanda mən həm keyfim əli olur. Biz qayda pozmadıq. Qayda pozmadınız? Qayda pozmadınız. Sizi gördüm mən torumuzu elədim ki, dedim. Bu təhlükəsiz kəmərindən istifadə eləməmiz. Mən heç vaxt kəmərindən istifadə eləmirəm ki. Heç vaxt eləmirsiniz? Bir dəqiqə. Nəsə yazırsan ora. Başa düşmədim mən. Telefon ver mənə, telefonu ver bura, tez ol. Telefonu ver bura. Tələsməyim deyək. Nə yazırsan, başa düşmədim mən. Mən nə yazıram, şeir yazmıram ki, mən protokol yazıram. Yazma, yazma, bir dəqiqə. Al, gör, sizi istəyirlər, al bir dəqiqə. Mən istəyirlər. Toya istəyirlər, yoxsun. Bəli. Bəli. Ad gün, ad günümüzdə bu gün. Hə, bax, polunu bax, benzin vurum. Yarım bak olsalar 20 manat pulum var canım. Belə qorxarsın. Yaxşı, yaxşı, təbrik edirəm, təbrik edirəm. Sağ ol, buyurun. Bəs nə demirsiniz bugün ad günümüzdə sizin? Deyir Musa müəllim kimi oxu ona ad günün mübarək. Mənə deyir. Düz deyir, oxu bir dənə. Oxuyum. Oxu. Mübarək olsun, mübarək olsun, ad günün mübarək, mübarək olsun, mübarək olsun, mübarək olsun, ad günün mübarək, mübarək olsun. Onda bir dənə sizin kimi də oxuyun. Çox sağ olay Musa, sağ olay Musa, var olay Musa. Təşəkkür, təşəkkür. Görsən, yol patrul xidmətlərinin əməkdaşları nə qəşəng oxuyurlar. Sağ olun, sağ olun, sağ olun. Həm oxuyurlar, həm də... Oxudurlar. Bir də mağını oxuyun zəhmət olmasa. Həmşə bizə də hörmət edirlər. Sağ olun. Çox sağ olun. Mən elə buradan da bütün yol patrol əməkdaşlarının hamısına öz salamlarımı çatdırıram. Sağ olsunlar mənə. Harada görürlər, həmşə hörmətimi gətirirlər. Çox sağ olun. Alqışlar olanın şərəfinə. Çox sağ olun. Sizi bir balaca mən sınağa çəkmək istəyirəm. Siz bizim kameralarımıza düşmüşsünüz. Qayda pozan vaxtı. Zəhmət olmasa biz bir dəqiqə görüntünü verək. Kameranın hansı qaydan pozursunuz. Baxın. Yox, ondan istifadə eləmirəm, mən o kəmərdən istifadə eləmirəm. Təhlükəsiz kəmərdən istifadə eləməmsiniz. Nə siz, nə də Təranə xanım. Əlvizi tuşandan götürürsünüz orada. Təranə xanım əlavə qayda pozur, yenə sizin başınız. Belə klip çəkirik. Sizin fikrinizi yayındırır o söhbət eləməklə. Siz də yola baxmışsınız orada, Musa müəllim. Amma buna baxmayaraq, mən sizi bağışlayıram, bu gün ad günümüzdür. Bütün sürücülər mənim kimi maşın sürsünlər. Mən 50 ildir maşın sürürəm. Mən bütün yol hərəkət qaydalarına da riayət edirəm. Və eyni zamanda mən o maşını göz yumla da sürərəm. Yəni, belə tərifləmək çıxmasın. Onda yol hərəkəti qaydalarından suallar verəcəm sizə. Görürəm, arxayınsınız. Buyur, buyur. Keçək onda birinci sualımıza. Bu, deyək ki, Musa müəllim, sizsiz, cavan vaxtlarınızdır. İmişli avtobuzdur, gəlirsiniz İmişlidən Bakıya. Bu da, deyək ki, Babay Niftəliyevdir. Bu yol nişanını görürsünüz. Bəli. Burada kim kimə yol verməlidir? Mən, bax, o tərəfdən gələn, sola dönən, sağa dönən yola. Bu ikisini görürsünüz də, ikisində. Oraya yaxınlaşa bilərəm. Bu maşına da fikir verin, zəhmət olmasa. Bəli, mən o maşına da fikir verirəm. Burada kim kimə yol verirəm? Burada qılavının yolu budur, bax. Siz maşına niyə düşürsünüz? Əyləşin, hava soyuqdur, əyləşin. Orada baş yolu göstərir, bax o qara xətinə, bax həmin o yola
ona yol verməliyəm. Bax bu maşına da baxın, kim kimə yol verməli burada? Bax qa bax ki, mən o maşına yol verməliyəm. Bax işığını döndərib bax. Aha. Siz buna yol verməlisiniz. Bəli, ona yol verməliyəm bax. Bəs buna? Yox, ona mən yol verə bilmərəm. Çünki əgər əsas yol onun yoludur. Niyə imiş laf doğuz? Niyə yol vermirsiniz ki? Çünki o zınaq var orada. Həmin o zınağa görə mən hər tərəfi... Bəs bu maşın kimə yol verməlidir? Bax, burada da maşın var. O sol, sağ tərəfdəki maşına yol verməlidir. İkisinə də yol verə bilməz? Yox, yol verə bilər. Hər ikisinə də yol verməlidir burada. Belə deyək də, bu ikinci dərəcəli yolların... Əsas birinci dərəcəli yolu, bax, odur. Yox, deyək ki, bunu düzgün cavab verdiniz. Bunu qəbul edirəm. Keçək öbürü suala. Ha, bu... Belə deyək, bu sizsiz, gedirsiniz hansısa bir rayona toya, tələsirsiniz özdə. Bu da Elariz Məmmədoğlu'nun Daroqa klipinə baxmısınız da. Bəli, bəli, bəli. Elariz Məmmədoğlu'la bu yük maşında gedir, Daroqa klipini çəkir, maşına gedir, Daroqa, Daroqa, gedir Elariz özüsün. Burada siz bunu ötə bilərsiniz, yoxsa yox? Yox, orada ötmək olmaz. Niyə olmaz? Çünki kəsişmələr var, hər iki tərəfə yol ayrılır, ona görə onu keçəndən sonra ötə bilərəm mən onu. Yox, amma bir istisna hal var. Əgər siz burada ötməni çatdıra bilirsinizsə, ötməni əgər çatdıra bilərəmsə, orada məsafə azdır ona görə. Bunu da düzgün qabiliyyə, amma çatdıra bilirsinizsə, ötə bilərsiniz. Yox, çatdıra bilsəm, əgər biraz arxadan gəlsə... Yox, bunu da bildiniz, keçək öbürü suala. Bu da deyəksizsiz, bu da hər hansı bir sənətçidir. Bəli. Qabaqdan gəlir. Bax, burada bu nişana da baxın zəhmət olmasa. Bu bilirsiniz nə nişanıdır? Bəli. Nə nişanıdır? Yoxuş. Yoxuşdur. Burada bu su maşındır, bu xarab olub qalıb burada. Burada kim kimə yol verməlidir? Kim kimə yol verməlidir? Bu xarab olub qalıb, bu gedir, bu sizsiz. Bu da qarşıdan gələn maşındır. O da yoxuş nişanıdır. Qabaqdakı yoxuş inşallah. Bəli, bu enişi düşür, siz də yoxuşu qalxırsınız. Mən enişə yol verim. Sizin qabağınızda su maşını xarab olur. Əgər o maşın xarab olubsa, mən gözləməliyəm qabağımda, çünki maşın var. Nəyə görə? Ona görə ki, o üstdən aşağı gələn maşına mən yol verməliyəm. Xeyr, ona səhv cavab verdi, çünki yoxuşu qalxırsınızsa, qarşıdakı maşın sizi gözləməlidir orada. Yox, gözləməlidir deyəndə, fakt mənim qabağımdakı maşın mənim yolumu kəsir. Birini siz idarə edirsiniz, birini də Tərənə xanım. İndi toylar çoxdur, imkan var, hərəyə bir dənə maşın götürmüşsünüz. Bu təcili yardımdır, bu da bir yük avtomaşındır. Təcili yardımın sarışan işıq siqnalı qoşulub. Qoşulub, hə? Bu təcili yardımda deyək ki, sizin sevmədiyiniz hansısa bir sənətçidir. Yəni, ölüm ayağında da vəziyyəti pisdir gedir. Siz burada yol verərsiniz bu təcili yardım maşınına, yoxsa elə kiviz də üzbəzcə bunun qabağını kəsər? Orada yol, sol yol görsənir zınaqı, deməli yol birinci dərəcəli baş yolda. Ardıcılığı deyin zəhmət olmasa, kim ancaq keçməlidir? Ardıcılığı birinci o getir, üçüncüdür. Bu getməlidir. Bəli. Aha, bu düz. Bəli. Sonra? Sonra bax, ikinci getməlidir. Sonra həmişə tez getməlidir. Sonra bu getməlidir. Təcili yardıma bəli, yol verməliyik, ondan sonra ikinci getməlidir. Sonra kim getməlidir? Sonra getməlidir. Dördüncü bu tərəfə gəlməlidir, sonra zil getməlidir. Deməli, dediniz, bu... 1, 2, 3, 4. Burada yaxşı gəlmişdiniz, amma birinci təcili yardım maşını, çünki sarışan işıq siqnalını qoşub, sonra bu avtomaşın, üç maşını, sonra bu maşın getməlidir axırda. Çünki baş yolun istiqamətlərinə baxın, zəhmət olmasa... Bu işarə bu tərəfə göstərir. Buna baxmayaraq, Musa müəllim, belə deyək də, 4 sual verdi, ikisinə cavab verdiniz, amma mən sizi cərimə eləmirəm, bugün... Tərənə xanımın ad gündür. Allah üzümüzə baxıb. İndi qazancımız bir yerdə olur da. İndi ayrı-ayrı olsaydı, indi mən burada bir 100-dən-50-dən yazmışdım sizə. Təşəkkür edirəm. Yaxşı, gedə bilərsiniz. Yaxşı yol, sağ salamat. Bilirəm, verilişə gedirsiniz özdə. Geyimsiniz. Ayzavura gedirik. Zavur Kemalın verilişi. Ayzavura gedirsiniz. O da burada yaxındadır. Bəli, gedirik. Yaxşı yol, sağ olun. Mən elə gəlir, bir müğənni olmuşdu ki, 4 sualın ikisinə cavab versin və növbəti siz oldu. Çox sağ olun, təşəkkürümüzü bildiririk. İndi keçək görüntülərə. Bunların neçə yaşları var? Elə gəlin bura. Bu sənəşçilərimizin neçə? Manana Çaparizin neçə yaş olar? Rövşən. Valla, nə bilim, xanımın. 50? 50 olar. Yaxşı görək, nə 50? Olmaz 50, babək. Yalan deyərəm. 40 yaşı, baxaq. 39-50 nədir? Sən də 50 yaş verirsən bu adı. Mən 50 demədim, mən dedim 30 oradan. Kesi dedik o birisi şəkilə. Temur Əmrahın neçə yaşı var? 50. Neçə?
Mən biləni 50 yaşı var. Ha, nə danışırsan? Yox. Mən biləni 50 yaşı var. 45 olar 50. Amma belə görüntüdən zamanda mı 50 yaşı var? 47. Da 50-yə nə qalıb ki? 3 yaş. Keçid edək digər şəkilməyə. Həcir xanım, gözəl sənətkarımız xalq artisti. Səkinə xanım neçə yaşı olar? Babək. Valla mən deyə bilmərəm. 65? Müşahidəçilər deyir 65. Baxaq. Mən deyərdim 60. 62 yaşı var. Yenə də gözəlliyini qoruyub saxlayır. Tərana xanım, siz də 70 yaşında belə cavan olacaqsınız, valla. Gözəl gümrah olacaqsınız. İnşallah onu ilə saxlayacağım, heç qozalmıyor. Getdiysə, biraz sonra reklamlardan sonra qozalmıyor. İki cütlükdən ekskluzivdir, yoxsa nədir? Bay, bay, gözəl bir partlayışla ifa gələcək. Bizdə olur. 5-də 5-də. Ayrılmayın, qısa aramız var. Mən burada tək olacam, yoxsa necə? Gəlin bura. Hamınız gəlin bura. Həppi bözdük. Tuy oxumalıq lazımdır. Canlı-canlı. Bir də mikrofon gətirin, xahiş edirəm. Gəlin biraz ses. Vaxt gedir, canlı efirdir. Bugün Tərana xanımın ad günüdür. Uğur böcəyi hər zaman sənin üçün uğur gətirsin, canım, anam. Səni çox sevirəm. Gəlin, siz də gəlin. Hə. Şehirlerime bak, yığın yığın varak varaktır.
gelirim ölümüne. Gezerim onun yolunda ben. Sevginin her zülümüne. Benim ondan hoşum gelir. Onu sevirim ölümüne. Gezerim onun yolunda ben. Sevginin her zülümüne. Ad gününüz mübarək olsun. Çok Ve bugünkü ad günü təbii ki Təranə xanımın ad günüdür. Musa müəllim nə alıb, nə alıb? Nə alıb? Niyə gizlədirsən cəmaatdan? Və deyiblər Lexus alıb. Kim dedi onu sənə? Yalandı dedi. Oradan çatırıb bu xəbərləri. Lexus alıb alınmayıb. Rəngi nədir? Musa müəllim nə rəngdə Lexus almışsan? Kim dedi onu? Sən mənim adam nə rəngdə? Dəhşətsən. Lexus ağ qara. Dedilər. Sən məncə. Deyə qutar vaxt gedir canlı efirdir. Oydu, bu zor bir sən nədir? Oradan çapırsan çıxarsan olur. Uzi. Ağdı, qaradı. Hansılardandı? Zahar, hardan keşf edirsən bunlar? Qoy gedim oturum yerimdə, görüm hardan aldım. Keç otur. Gizlədir cəmaatdan. Nə al, heç nə almıyor, heç Lexus alır. Yetim oğlanım mən. İndiki kişilər həyat yoldaşlarına Lexus alırlar. Bravo, vallah, maşallah. Sağlıqla işlədəsiz. İndi ad sənin olub dad dözü sürəcək də, dad onun olacaq. Sən maşın sürənsən ki. Təşəkkürümüzü bu yerdə. Hara baxır, bizim ona bax, göyə baxır. Bugün yuxarıda nəsə biraz, burada bizim keyfimiz yaxşıdır, yuxarıda sizin keyfiniz necə. Təşəkkürümüzü bildirək. Sponsorumuz, baş sponsorumuz Metak şirkətinə. Metak şirkəti 20 ildir keyfiyyəti ilə xalqımızın rəğbətini qazanmışdır və bəyan edim ki, plastik boruları, qırılmayan kanalizasiya boruları və bu cür istilik sistemləri təbii ki, Metakındır. Metak reklam deyil, sözün düzünü söylüyür. Şirkətimizin məhsulları nəinki Azərbaycanda, Rusiyada, Qazaxıstanda, bir çox MDB ölkələrinin tikinti bazarında dövlət əhəmiyyətli layihələrdə sınaqla uğurla çıxış etmişdir. Şirkət istehsal etdiyi bütün məhsullara yenə deyirəm 50 il zəmanət verir. Xüsusi sponsorumuz Kristina Xəz Qaleriyasıdır. Xanımlar təbii ki, sevə-sevə bu cürə xəzlərləri geyinmək istəyir və həmin həyat yoldaşlarına deyir ki, ad günümdür və yaxud da hava soyuyacaq və bu cürə xəzlərləri mənə Kristinadan al. 2018-19-cu ilim təbii qış kolleksiyası artıq satışda Kristina Xəz Qaleriyası Sədrək Ticarət Mərkəzi Elit Uvermağının girişində yerləşir. Yəni 5-ci, 6-cı girişdə. Və Kristina Xəz Qaleriyası Yunan, İtaliya və Skandinaviya xəz çeşidləri ilə xanımları sevindirən tək bir ünvandır. Sizi bir toxunuşla təbii ki, keyfiyyətin nə olduğunun 50-ci xəzləriyə vurduqdan sonra biləcəksiniz, əziz xanımlar. Digər xüsusi sponsorumuz Zinka Mega balıq yağıdır. Uşaqların, böyüklərin istifadə etdiyi Zinka Mega balıq yağı. Efirdən əvvəl bizdə prodüserlər, hamısı, rejissor, bu Zinka Mega balıq yağından alıb istifadə edir. İçirlər, keyfləri kök olurlar. Mənim də bugün birini içdim. Ona görə veriliş super yüksək səviyyədə. Bunu Babək, sənin oğlun, iki dənə oğlun var. Onlardan birinə hansına, yaxud da ikisinə də içir dərsən, səhər-səhər gündə 3 dəfə immuniteti qaldırır və ən əsası Zinka Mega balıq yağı əladır. Ondan o tərəfi yoxdur. Ən gözəl balıq yağı Zinka Mega balıq yağıdır.
Təşəkkürlər Zinqa Mega'ya. Zinqa Mega balıq yağı Beynəlxalq Dad və Keyfiyyət İnstitutu tərəfindən yüksək dad mükafatı və Beynəlxalq balıq yağı standartı mükafatına layiq görülmüşdür. Təşəkkürümüzü sıradakı sponsorumuza Evroluxa bildirək. İllər ərzində bu cür alıcı kütləsinin özünə çağırış etdiyim, hər mövsümü sizləri yeniliklərlə sevindirən Evrolux mağazasında payız kampaniyasına start verilib. Oktyabrın 15-dən noyabrın 15-nə dək Evroluxdan məşət avadanlığı alan hər kəs xüsusi hədiyyə qazanacaq. Soyuducu alana, tost soran, paltar yuyan və qab yuyan alana isə mikser hədiyyə olunacaq. Bundan əlavə Lənkəran müştərilərinə xüsusi mesajımız var. Paltar yuyan, mikrodalgalı sobalar, və çəkənlər, ütülər, tostoranlar və s. daha yüzlərlə keyfiyyətli və zəmanətli məhsulları Lənkəran müştərilərimizin rəsmi nümayəndəmiz Qala Electronics müraciət edərək ala bilərlər. Üstəlik Qala Electronics-də bütün məişət texnikaları ən sərfəli və kredit şərtləri ilə zəmanət təklif olunmaqla əldə edə bilərlər. Bəli, xoşbəxt həyat arzulayan, o arzu ilə yaşayanlar Evroluxu seçir. Siz də seçin. Berlinə təşəkkürümüzü bildirək. Sədərək Ticarət Mərkəzi, Şirniyyatın qarşısında Berlinin yeni bir mağazası açıldı. Saç tökülməyin qarşısına alan bir növbəli şampun. Hər dəfə mən söyləyirəm ki, efirdən qabaq saçımı bu şampunla yuyuram. Çünki saç tökülməyin qarşısına alır, həm də saçı gürlaşdırır. İtaliyanın məşhur Goccia d'Oro yağları. Goccia d'Oro yağları əsas zeytun yağlarıdır. Toyuq sulmadan yaranmış zeytun yağları əsasən mexaniki üsulla çəkilmiş zeytun yağlarıdır. Bizim dəfə bu çaydan mənə hədiyə etdilər. Doğrudan da əla pür rəngi çaydır. Qaraca paylaşacağımız çox şey var. Gözəl bir məkan. Hörmətli tamaşaçılar, Qaraca'da Qaraca Home günləri başladı. Bir nəfərlik yataq dəsti al, bir ədəd sintifon yastıq hədiyə qazan. İki nəfərlik yataq dəstini al, iki ədəd sintifon yastıq hədiyə qazan. İki nəfərlik yataq örtüyünü al, iki nəfərlik yorğan hədiyə qazan. Və üstəlik, bütün Qaraca Home məhsullarına 10% indirim. Qaraca, paylaşacağımız çox şey var. Təşəkkürümüzü bildirək digər sponsorumuza Edel Home-a. Əhməd Rəcəbli 227-də yerləşən Edel, nə belə xoş gəlmişsiniz. Artıq mağaza-mağaza gəzməyə ehtiyac yoxdur. 6 mərtəbə, 40 tanınmış firma, bütün bunlar hamısı Edel Mall-da. Burada isə bütün gördüyünüz mebellər avantqarddır. Pulsuz dizayn xidməti, endirimli kampaniyalar sizi gözləyir. Karellaya təşəkkürümüzü bildirək. Boya keyfiyyətli boyadır və tikinti sayəsində neçə illərdir öz sözünü söylədir. Fasad üçün, daxili məkan üçün və sintetik emulsiyalar, sintetik boyalar, laklar, yapışdıranlar, pas əleyhinə boyalar, bir çox kimi materiallar Karella boyaları tərəfindən sizlərə təqdim olur. Qafqazın ən böyük zavodu olan Karella boyaları illərlə öz keyfiyyətini yitirmir. Keyfiyyətimiz fərqimizdir. Belçika tumlarına təşəkkürlər. Məhsullarının istehsalı ilə məşğul olan Ayan müəssisəsi Dəniz Duzlu Belçika 7 dadı təqdim edir. Tumlar əvvəlcə laboratoriyadan keçir, sonra əl dəymədən istehsala buraxılır. Yüksək istilikdə yuyulur və insan sağlığına xeyirli yodlaşdırılmış dəniz duzu ilə duzlanıb qovrulur. Vitaminlərlə zəngin, həzmə kömək edən, immuniteti gücləndirən, qanda şəkəri və xolesterini azaldan, həm klasik, həm də bol duzlu Belçika 7 dadı seçməklə ən yaxşısını əldə edin. Keyfiyyətli məktəb ləvazimatı Oyal. Oyal məktəb ləvazimatlarının yeni ünvanı, yəni yeni təmirdən çıxan bu ünvanda əziz valideynlər yolunuz gözləyir. Uşaqlarınızla götürün, gəlin Oyalın bu cürə məktəb ləvazimatlarını. Metro 28 May Səməd Vurğun Parkının yanı Dilar Əliyeva 235A ünvanda yerləşən bu ofisayt mağazasından ala bilərsiniz. Oyal məktəbli arzusu, ən keyfiyyətli məktəb ləvazimatları Oyaldadır. Dəftər, qələm, çanta, flomaster, çantalar və nələr-nələr Oyalda.
Ekamana təşəkkürlər. Ekaman təmizlik vasitələrindən istifadə zamanı yalnız Almaniyanın ümumiyyətlə belə deyək, avadanlıqlarından istifadə olunur. Bağ evlərinizi, həyət evlərinizi və yumşaq mebellərinizi siz Ekamana zəng salaraq və belə də kvadratdan asılı olmayaraq nə böyüklükdədir, necə bir məkandır, gələcəklər tərtəmiz edəcəklər. Ulduz 9966-ya zəng salın və Ekaman briqadası bu heyət gələcək. Azərbaycanın tək bir təmizlik şirkətidir ki, neçə illərdə özünü doğrultdu və evlərini belə deyək, təzə təmirdən çıxan kəslər. Elə sizə buradan ünvanlayıram. Evinizi tərtəmiz edəcək, bax bu cürə xanımlar. Və belə bu sözdə deyim ki, dəyərsiz qırılacaq, sınacaq. Əvvəlcə qeydiyyat aparırlar, nə var evdə. O formada da geri təhvil alacaqsınız. Evinizdə heç bir problem olmayacaq. Və bax, axırda görürsünüz, qardaş qol çəkdirir. Deyir ki, razı qaldın, mən də deyirəm, razı qaldım. Sizə də məsləhət görərdim, Ekamana müraciət edəsiniz. Təşəkkürümü bildirim X-Menə. X-Men-də ən gözəl kişi geyimləridir. Yəni, mən oradan paltar geyinirəm və X-Men Neftçilər metrosu dairəsində yerləşir. Ən gözəl mağazalardan biridir və sırf bəylərə aid bir mayını göstərin. Ən gözəl geyimləri siz X-Men-dən çox hörmətli bəylər ala bilərsiniz. Köynəkdən tutmuş, qalstuk, gödəkçələr, payız geyimləri, bütün bunların hamısı X-Men-də. İzabelli-də isə 30% indirim, üstünə də 10% mən qoyum. Olsun 40% indir. Mənim adımdan gedin İzabelə. Birinci mərtəbə xanımlar üçün, ikinci mərtəbə isə bəylər üçün. Ən gözəl dərə ayaqqablar İzabeldə. Vaxtımız nə qədər qalır? Buyurun, gəlin sizə canlı ifa eşidək. Buyurun, Musa mən. Mən indi oxuduğumuz mahnının musiqisi Ruslan Səfəroğluna aiddir, dostumuz, qardaşımız. Gözəl də mahnıdır. Bəli. Fuad İbrahimova sözləri, təşəkkürümü bildirirəm. Dostumuz da super idi, gözəl tortu idi. Gözəldir. Tortu bir dənə təqdim eləyəm. Lazım deyil, mən ay Allah, mən haradan çıxartdım bunu. Qoy deyək, əziyyət çəkə bilər Zar müəllim. Vaxt az, çox üzr istəyirəm. Purple Cake-a təşəkkür edirəm. Çox sağ olun bu cür gözəl hədiyə bizə görə. Bu cür tatlı. Lexusdan bahalı idi bu hədiyə, onu bilə. Yox, çox sağ olsunlar. Lexusdan bahalı idi, elə deyək. Olsun 100, amma bu səmimiyyət ayrı bir şeydir. Görün, səmimiyyət. Çox sağ olun. Sən niyə Tənər xanımın yanında oturmursan? Bir keç. Tənər xanım, bir dənə, Tənər xanım bir arzusu var. Babək, sən qalx. Sən qalx, Babək, bura gəl. Sənin bir arzun var. Yetir arzunu. Keç yanına. Mənim arzum bilmirəm. Sən mənim ürəyimə gir. Keç. Dedi, bugün elə gözəl oxudu, onu üzündən öpmək istəyirəm. Öp. Efirdə mən görmədim. Öpmək istəyir üzünə. Burada nə var? Sağ olsun. Tərana xanım. Öp. Musa mənim. Öp onun üzündən. Vaxt gedir. Zar. Allah tamaşaçılarımıza can sağlığı versin. Hər şey yaxşıdır. Hər şey yaxşıdır. Sən ona boş ver. Bütün günü mənim üzümdən öpürsən. Öp də onun üzündən də öp. Hayır. Sən üzümdən. Gəlin canını oxuyun. Öp bir öpbəsin. Sabaha qədər, sabah nələr olacaq, sabah başqa aləm olacaq. Görüşmək ümidi ilə deyirəm. Mən çıxım, gəl onda salamat qalın. Çad odanlar açılır xəldə olur Hərdən olqan çad odanlar açılır xəldə olur Əqli huş onda nə bir kəsdə nə məndə Bilməyirsən həməsi tutilərin qəndə yolu Sən vardır neçəsi huriyə təşbih qılır Thank you.
Sən vardır neçəsi huriyə təşbih qılır Hurili görsən Söz üçün sonra şərməndə olur Söyüdü gün zavrə gözəllər axşanlar hər gün Seyri gün zavrem, gözeller akışanlar her gün Ama eşk ehlinin hemişe gözü sende olur Gel bizim kende de herden gözelim eylene zeyr Ehtiyacı şehrin ömrü boyu kende olur Şişmə tərif ilə tənqidə fikir verməyin Çünki tənqidi sözün Çünki tənqidi sözü yanmağa bir rəndə yolu Ay aman, aman aman, aman aydan